Bəli, Gürcüstandan yenə həyəcanlı xəbərlər gəlir. Elə bugün ölkənin təhlükəsizlik orqanları ictimaiyyətə müraciət edərək seçki ərəfəsi fake videoların yayıla biləcəyi ehtimalı barədə məlumat yayıb. Buna hazırlaşanların məqsədi isə yenə eynidir. Seçki öncəsi ölkədə vətəndaş qarşı durması yaratmaq, sabitliyi pozmaq və bundan sui-istifadə edərək seçkilərin nəticələrinə təsir göstərmək. Bəs hazırda Gürcüstanda vəziyyət necədir? Gürcüstanlı ekspertlər, millət vəkilləri durumu necə dəyərləndirir? Əməkdaşımız Vüqar Bektaş qonşu ölkədə ümumi atmosferi öyrənib. Gürcüstan seçki öncəsi yenə təxribatla üz-üzədir. Ölkədə hakim partiya nümayəndələrinin saxta səs və videolarının yayılma ehtimalı var. Bu barədə ölkənin Dövlət Təhlükəsizliyi Xidmətinin yaydığı bəyanatda bildirilir. Qeyd olunur ki, bəzi siyasi dairələrə yaxın şəxslər ölkədə çaşqınlıq yaratmaq üçün öncədən montaj edərək süni intellekt vasitəsilə hazırladıkları saxta videoları seçkiyə az qalmış vaxtda yaymağı planlaşdırırlar. Təbii ki, bütün bunlar seçki ab-havasını pozmaq, ölkədə çaşqınlıq yaratmaq və reytingi yuxarı olan hakim partiyaya qarşı qara PR kampaniyasını işə salmaq xarakteri daşıyır. Qərb agenturası olan müxalifət müxtəlif provokasiyalara gedir, müxtəlif şəkildə çalışırlar ki, seçki prosesinə təsir edələr. Bugün də məlumat yayıldı ki, onlar süni intellekt istifadə edərək müxtəlif devlet xadimlərinin video, səs yazılarını hazırlamağa çalışırlar ki, əhali arasında çaxnaşma olsun. Ancaq bu provokasiyaların hər birinin qarşısı alınacaq. GTX-nın yaydığı məlumat da bir növ ictimaiyyəti için məlumatlandırır və bu işi görəcək partiyalara məlumat verir ki, artıq onlarda operativ məlumatlar var. Onların əsasın pozulması üçün nələri nəzərdən keçirirlər, hansı provokasiyalar etməyə çalışırlar. Bir müddət öncə Gürcüstanın Mərkəzi Seçki Komissiyası da komissiya üzvlərinə naməlum şəxslər tərəfindən öz postlarından istifa verməyə, bu seçkilərdə iştirak etməməyə çağırışlar edən SMS-lər göndərildiyini bildirmişdi. Başnazir Kobaxidze bu cür cəhdləri Qərbin seçki prosesinə ciddi müdaxiləsi kimi dəyərləndirmişdi. Ümumiyyətlə isə son baş verənlər Qərbin Gürcüstandakı 5-ci kolonu olan radikal müxalifət vasitəsilə seçki prosesini pozmaq üçün ciddi səfərbər olduğunu göstərir. Və nəyin bahasına olursa olsun ölkədə hakimiyyətin istənilən yollarla, nəinki qeyri-demokratik, hətta süni intellekt məhsulu olan saxta video və səs yazıları kimi riyakarlıqlarla belə dəyişməsinə nail olmağa çalışır. Gürcüstanda keçiriləcək parlament seçkiləri Gürcüstan üçün çox önəmli seçkilərdir. Çünki Gürcüstan parlament respublikasıdır və Gürcüstanda hansı partiya səs çoxluğu əldə edərsə, mandat qazanarsa, hakimiyyəti o partiya formalaşdırır. Qərbin də artıq aylardır Gürcüstan hakimiyyətinə qarşı apardığı təzyiqlər, siyasi bəyanatlar bir növ ilə müxalifətə yardım xarakterlidir və çalışırlar ki, ölkədə hakimiyyət dəyişikliyi olsun. Bunun əsas məqsədlərindən biri də artıq Ukrayna-Rusiya müharibəsindən başlanması dövründən buraya bizdən ikinci cəbhənin açılmasını tələb etmələridir və bizim hakimiyyət tərəfindən, rəhbərlər tərəfindən qəti şəkildə rədd cavabı aldıqdan sonra bizə qarşı bəyanatlar, bizə qarşı sərt bəyanatları artdı. Amma müşahidələr onu göstərir ki, hazırda hakim partiyanın reytingi müxalifətlə müqayisədə daha yüksəkdir və ölkədə aparılan islahatlar dayanıqlı inkişaf ictimaiyyət tərəfindən ciddi nailiyyət kimi dəyərləndirilir. Ona görə də Qərbin seçki öncəsi Gürcüstanda nə oyunlardan çıxacağından asılı olmayaraq, Gürcü xalqı sülhə, imperialist qərb dairələrinin maraqlarına deyil, milli maraqlara səs verəcəklər. Ölkənin siyasi təhlilçiləri belə düşünür. Vüqar Bektaş, Aygün Rəsulova, ATV Xəbər.